Assalamu alaikum ve rahmetullah ve barakatu, aziz kanalımızın izleyicileri. Bir sıra çekiliş etmedik. O da bir sebep, bilirsiniz ki, yani, çoklarınız da yakin ki bu çekilişi gözlüyorsunuz ki, yani Ramin kardeş ne vaxtı çekilişini devamlı eləyəcək. Bilirsiniz bizim bu koyun, bir neçə vaxtı ki bu koyunun müalicəsini edirdik. O yüzden çekiliş etmedim ki, sırf bu mövzu ilə bağlı çekiliş edim. Deməli, bildiyiniz kimi, biz həmin bu qoyunu bir neçə vaxt ki müalicə etməyə çalışdıq, daha doğrusu. Və konkret olaraq bu heyvanda biraz bir çaşdırıcı məqamlar oldu. Həqiqətən biz özümüz də, hətta bəzi həkimlərlə də məsləhətləşdik, həkimlərin özləri belə dəqiq diagnoz deyilən bir şey qoya bilmədilər. Bu belə deyək, bəli, ilk simptomlar beyin qurduğundan biz şübhələnsək də, amma tam onun belə deyək yəqinləşdirə bilmədik, yəni konkret olaraq beyin qurdudur ya nədir bu heyvanda, ya və yaxud başqa bir xəstəlikdir, bunu narahat edən nədir. O yüzdən ilk öncə araşdırmalar aparırdıq onun üzərində və ona görə müalicə etməyə başladıq. Mən beyin qurdunda dayandım və müalicə etməyə davam etdim. Bəzi qaynaqlardan necə müalicə olduğunu öyrəndim və o cür də davam etdim. Məsələn, bilirsiniz, parazqvantel tərkibli yüksək doza ilə hər gün 2 tablet, yəni çəkiyə uyğun 2 tablet bu heyvana tətbiq olunurdu. Və heyvanda belə baxırsan ki, problem yox idi, yəni böyrdən baxsaydı siz heç yəni zənn etməzsiniz ki, bu heyvan nəyisi var, xüsusən otlayanda və yaxud yem yiyəndə. Və yemi də yiyirdi, otu da yiyirdi, yəni heç bir problem çətinliyi çəkmədən. Hətta bizim ona görə biz təəccüblənirdik ki, gözləyirdik ki, yəni bu heyvan bir yemdən imtina eləsə, ona uyğun bir tədbir görək. Amma yemi qaydasındaydı və s. içməyi də qaydasındaydı. Və o yüzden qərara gəldik ki, bunu davamlı şəkildə müalicə edək. Və maalesef bu qoyun günü gündən zəifləməyə başladı. Zəifləmək nə mənada? Artıq istiqaməti bilmirdi. Yəni yemin harda olmağı, otun, suyun olmağını artıq bilmirdi hardadır. Və onun üzərinə gərək qoymalıydın ki, yəni gətirədin ki, yəni o heyvan bilsin ki, orada yemək var. Artıq onun gözlərində görmə qabiliyyətində itirmişdi ki, və bu da onu göstərirdi ki, bu heyvanda beyinlə əlaqədar, belə sininlə əlaqədar bir problem idi. Və biz qərara gəldik bu heyvanı kəsək. Bəli, o çəkilişi etməkdir. Çünki yəni ki, bilər ki, o qadağandır. Yəni, YouTube elə videoları silir. Ona görə biz də bu kanalımızın reytingini istəməzdik ki, aşağı salaq. O yüzdən bunu çəkmədik, yəni göstərmədik, təqdim etmədik. Amma şübhələrimiz doğru çıxdı. Düzdür, bəzi dostlar da sağ olsunlar ki, onu vurğulayırlar ki, bu beyin qurdudur. Bəziləri dedilər, beyin qurdu deyil. Həkimlər müxtəlif xəstəliklər dedilər. Təəssüflər olsun, konkretika çıxmadı ortaya. Amma biz bunu kəsəndən sonra, heyvanı kəsəndən sonra həqiqətən gördük ki, bunun beynində başlayan su yığılmışdı. Su da bilirsiniz ki, kista deməkdir. Hansı ki, bu tenya qurtlar orada inkişaf olduqca, inkubasiya dövrü olduqca o artıq şar kimi olur, şar vidini alır su. Hansı ki, heyvanı artıq idarə etməyə qabiliyyətini itirir. Yəni, heyvan körləməyə doğru aparır və bununla biz qarşılaşdıq. Belə bir istədim sizə, yəni deyəm ki, müalicəsi effekt vermədi. Təəssüflər olsun ki, bəli, mən dedim ki, istədim onu müalicə edeyim və bu cür təqdim edəm ki, yəni, baxın, bunun bu müalicəsi var. Çünki başqa qaynaqlardan dediyim kimi oxudum, gördüm ki, müalicə edənlər olub sadəcə parazqvantel tərkibindən yüksək dozda. Amma gördüm ki, hətta bu heyvana asidoz belə verdi, yəni zəhərlənmə kimi də verdi. Yəni heyvanı fazla belə dozu verdikdə gördük ki, heyvanda zəhərlənmə də baş verir. O yüzden bunu artıq dayandırdıq, yəni heyvanı incitmək istəmədik. Və sonda qərara gəldik ki, kəsək, görək özümüz şahid olaq ki, bu heyvanda nədir. Və belə bir, onu görə demək istəyirəm, yəni bunun sadəcə bir əməliyyatı var. Yəni başqa, biz təcrübədən keçirdik, mümkün olmadı onu müalicə etmək. Bəlkə kimsə olubsa, buyura bilər, yəni şəxsən mənim təcrübəmdə bu alınmadı.
bilmirəm nəyə yanlışlıq elədim, nəyə düzgün elədim sizlə, həmişəki kimi çalışıram, sizlə paylaşım, bölüşüm. Yəni, heç bir fayda vermədi. Təəssüflər olsun, fayda vermədi və biz bunu yararkən beynini də kəsdik. Yəni, biz düzdür, onu cərrahə yolu ilə onu şar şəklində görmək üçün gələk cərrahə yolu ilə edəsən. Amma bizdə o nə avandalıq yoxdur, nə də o təcrübə yoxdur. O yüzdən beynini vurarkən artıq oradan bir stakan qədər, deyək ki, stakanın yarısı qədər su çıxdı. O da deməkdir ki, artıq o beynində kist də var imiş və onu vuranda o, bilirsiniz də, yəni o, maye şəklində olur. Və o, təbii ki, su halına çevrilir və o yüzdən tökülür yerə. Və yəni beynində qurd imiş, çünki orqanlarında, ağ ciyərində, qara ciyərində, böyrəyində, dalağında, ürəyində, mədə bağırsağında heç bir problem yox idi bu heyvanda. Sap sağlam heyvan idi. Hətta qara ciyərdə bəzi görürsünüz ki, ləkələr olur. Məsəl üçün heyvanlarda kəsəndə görürsünüz ki, ləkələr, xırda-xırda ləkə olur, ağ kimi şeylər. Bu heyvanda şüşə kimi idi, yəni təmiz idi. Heç bir problem yox idi. Və bu da onu göstərir ki, həqiqətən də beynində yığılmış o qurt idi. Və təəssüflər olsun, biz bu ötürdük. Yəni, bir dənə də şey nəzərinizə çatdırım sizdən. Ancaq bunun yolu nədir? Bunu belə bir problemlərlə qarşılaşmamaq üçün biz bu barədə danışmışdıq. Düzdür. Bugünə kimi biz yekə iri qoyunlarda, yəni bir yaşı keçmiş qoyunlarda təsəvvür edə bilməzdik ki, yəni bu baş verə bilər. Çünki qaynaqlardan, bəzi istoçlardan yəni bizə məlumat vermişlər ki, bu yalnız gənc nəsillərdə olur, yəni quzularda, toğuqlarda baş verir. Bir yaşı keçmiş, yəni artıq beyin qapağı bərkimiş heyvanlarda olmur. Amma təəssüflər olsun ki, olur. Yəni, bunu mən sizə əminliklə deyirəm ki, bunlar baş verir və mütləq iri qoyunlarınızla tədbirini görür və unutmayın, yenə deyirəm, unutmayın, ilk öncə itlərinizə də nəzarət edin, qurt dərmanı verin. Çöldə çox olan yer, yəni it olan yerlərdə otlatmayın, amma o qaçılmazdır, o mümkün deyil. İmkan varsa itlərə də verin. Amma bilirəm ki, çoxsun bunun imkanı olmayacaq. Çöldəki itlərə verməyə. Necə verəcəksiniz? Çətinlik çəkəcəksiniz. O yüzdən profilaktik tədbir görməlisiniz mütləq. Parazoqantel tərkib, biz bunu vurğulamışıq. Parazoqantel tərkibli olan tabletlərdən mütləq istifadə edin. Biz bu doza barəsində də ötəri videolarda qeyd etmişik. Və iç çöl parazit ivermektin tərkibli. Bunları hamısını vaxtında görün. Bəli, indi belə bir məsələni sizə izah etmək istərdim. Son zamanlar bu belə bir mübahisəli bir mövzuya çevrilmişdi ki, ivermektin heç bir əsas rol oynamır. Amma mən sizə bir söz deyim, bəli, tərkibi olmasa da ivermektin bilirik ki, iç çöl parazitlərdən ötürdür. Bəzi çoxlu qaynaqlardan, hətta həkimlərin özləri belə deyir ki, bu ivermektin tərkibli beyin qurduna da təsiri var. Düzdür, əsaslansaq tərkibdə beyin qurduna aid bir şey yoxdur. Çünki parazoqantel olmalıdır və yalnız parazoqantel tərkibli olan exnakokdur, teniyadır, o həmin o hüceyrələri məhv eləyən, yalnız, yəni o yumurtaları məhv eləyən bu tərkib olur. Amma sizə təcrübə əsaslanaraq bir məsləhət görmək istədim ki, profilaktik tədbiri görün. İvermektin tərkibli olan, məsələn, mən həmişə deyirəm, yəni bu öz təcrübəmdə istifadə etdiyim bavermek faskiyodur. Sırf bu qoyunu biz ötürdük. Sırf bu qoyunu, hansı ki bu beyin qurduna məruz qaldı, yoluqdu, biz onu ötürdük. Ötürmək səbəbi də o idi ki, yəni heç bir tətbiq etmədi, yəni dərman iynə eləmədi ona, qurtlara qarşı və s. O da səbəb nə idi? Boğaz idi. Bəli, bəzi tərkiblərdə var ki, məsələn, bavermek faskiyonun özündə də var ki, yəni boğaz qoyunlarda istifadə etmiyorlar. Məsələn, düzdür, ağır dönən, artıq vot-vot doğan heyvanlarda məsləhət olmasa da. Amma göstərişlərdə bəzi var. Amma mən sadəcə, məndə bu xüsusiyyətdir ki, yenə də ehtiyatımı saxlayıram, qoruyub saxlayıram. Bu heyvana vurmadıq. Dedim, doğandan sonra, bala verəndən sonra tədbirini görərik. Və sırf bu qoyunda yoluqdu. Yəni, yenə deyirəm, bəzə deyəcəklər ki, bax, Ramin qardaş deyir, ivermek üçün buna heç bir adiyyəti yoxdur. Xeyr, var. Amma necə var? Yəni, bunun sırf əvvəlcədən, öncədən gördüyünüz profilaktik deməkdir. Yəni, mən bunu arxayınlıqla deyirəm. Çünki sırf təcrübə də onu göstərdi ki, bu qoyunda biz heç bir tədbir görmədik. Və sırf bu qoyunda yoluqdu. Hansı ki, gördüyümüz tədbir qoyunlardan biri də buna yoluqmadı. O da o deməkdir ki,
Halbuki mən o qoyunlara parasquantel tərkibli vermirdim. Yəni dediyim kimi xatırlatmaq istəyirəm ki, yəni qoyunlara ehtiyac duymadığım üçün, yəni mənə belə bir informasiya əldə etmişdim ki, yəni iri qoyunlara ehtiyac yoxdur. O yüzden ancaq quzulara, toğlara parasquantel tərkibli verirdik, niklovetdir və s. Qoyunlara vermirdik, amma bavermek fast gördü, iç çöl parazitleri vururduk. Yəni buna diqqət yetirin. Baxın, görün. Onlara parasquantel tərkibi vermədiyim halda və hansına ki verməmişəm, yoluxan o tətbiq görmədiyimiz heyvan oldu. Amma halbuki o birisi heyvanlara Allah həmd olsun bir şey olmadı. Yəni o da onu təsdiqləyir ki, iç çöl parazitlərə qarşı da mütləq tədbir görməlisiniz. Məsələn, xüsusən geniş spektrli olan yəni diqqət yetirin və yaxud başqa bir digər preparat olsun, fərqi yoxdur. Vaxtında tədbirini görün ki, mədiyə düşən həmin o qurd, çünki o beyin qurdu, mən deyərdim hətta birinci növbədə onu tətbiq edin. Çünki sürətli şəkildə inkubasiya dövrü yaranır və inkişaf edir beyində. Sürətli şəkildə inkişaf edir. Yəni bu qoyun həqiqətən qısa bir zamanda yoluxdu və bu cür, belə deyik, özünüz gördüyünüz kimi nə hala düşdü qoyun ki, yəni biz onu kəsməli olduq. Yəni bunu siz vaxtında görün. Yəni vaxtında görülən tədbirlər bu kimi problemlərlə sizi qarşılaşdırmaz inşallah. Və saxladığınız itləri də mütləq qurd dərmanı verin. Adicə bilirsiniz ki, yəni tüpürcək yerdə elə belə itdə əgər o qurd varsa, adicə onun tüpürcəyindən o ağızdan da belə o yumurtalar orada ola bilər. Yəni o yumurtadır. Tenya qurdudur ki, hansı ki ana qurd belə deyək, yumurtanı qoyur və həmin o yumurtalardan qoyunlar ağzını vurur, yayasını iynəsə də gedir otlaqda yeyirsə və o keçir mədəsinə. Həmin o mədədə olan proses beyinə qədər gedir sürətli şəkildə. Ona görə birinci növbədə beyin qurduna qarşı tədbiri görün. Gördünüz ki, bizim təcrübədə, bizim kanalımızda ümumiyyətlə bundan ibarətdir ki, biz faydalı çəkilişlər edək, insanları marifləndirək, həmişə təkrar edirik ki, yəni praktika teorini həmişə üstələyik. Görürsünüz, bu çəkilişlər bizə bugünkü gündə lazımdır ki, sabahları siz bu problemlərlə qarşılaşmayasınız. Bu qədər istədim belə bir çəkiliş edəm. Bilirəm ki, bəziləri, çoxları var ki, məlumat çatır ki, gözləyirlər ki, bəs görəsən nə oldu, niyə belə uzandı. Bu çəkilişin uzanmağı məqsəd də o idi ki, əziz dostlar, əziz izləyicilər, biz bu heyvanı müalicə etməyə çalışdıq, amma maalesef onun müalicəsini alınmadı. Yəni, ola bilər ki, mən yenə də deyirəm, əgər məndə alınmadırsa, o demək deyil ki, bu heç kimdə alınmaya bilər. Xey, yenə də deyirəm, başqa qaynaqlardan eşitdiyim üçün, yəni gördüyüm üçün, bəzi kommentləri eşitdiyim üçün, yəni bu cür onun müalicəsi olduğu üçün, yəni xüsusən yeni stadiyalarda, əgər siz bunu hiss etdirsə, orada belə qeyd olunub ki, onu müalicə etmək olar. Bəzilər də alınıb, bəzilər də alınmayıb. Maalesef bizim, bizdə alınmadı. Nəsə, qismət Allahdan, verən Allah, alan Allahdır. Biz sadəcə səbəblərdən yapışırıq. Biz yalnız nəsə etməyə çalışırıq. Amma can verən də, alan da bizim tək bir Rəbbimiz Allahdır. Allahımıza həmd-i sənalar olsun. Allaha şükürlər olsun. Ruzu da verən odur. Ömür də verən odur. Ömür qısaldan da, can sağlığı da. Hamısını hər şey verən bizim Rəbbimizdir. Biz Allaha təvəkkül edək və yalnız Rəbbimizdən xeyrini istəyək. Allah subhanə və teala hər kəsin malına bərəkət versin. Əziz qardaşlar, əziz izləyicilər, əziz dostlar. Bu qədər, kiminsə nəsə sualı ola bilsin, nəsə çəkiliş əsnasında yəni fikirdən belə deyək, unuduram, nəsə deyə bilmirəm. Sonra yadıma düşür ki, mən bunu çəkilişdə istəyirdim deməyi unutdum. Siz də əlavə eləyə bilərsiniz, kommentlərinizdə qeyd eləyə bilərsiniz. Yenə dediyim kimi vaxtında tədbirləri görün. Qoyun quzularınızın tədbirlərini görün, mütləq artıq iri heyvanlarınıza da, yəni qoyunlara, qoça fərqi yoxdur, hamısına beyin qurduna qarşı tədbirinizi görün. Allah hər kəsdən razı olsun. Əssəlamu aleykum və rəhmətullahi və bərəkatuhu.